bir neçə dəfə bu barədə çıxışımı etmişəm, əgər Ermənistan sülh istəmirsə, sülh olmayacaqdır. Elə ölkələr var, onlar sülh sazişini imzalamayıblar, bunun tarixdə olan nümunələri də var, amma bu nəinki nə Ermənistan, nə Azərbaycan, nə region üçün yəni faydalı olmaz, yaxşı olmaz. Əlbəttə ki, biz ümid edirik ki, onlar ağlabatan şəkildə davranacaqlar və yəni işğal zamanı istifadə etdiyi taktikalara bənzər olaraq eyni taktikadan istifadə etməyəcəklər. Ümid edirik ki, ən azından o vaxt Minsk qrup həmin o mexanizmdə iştirak edirlər. Demək olar ki, 28 il ərzində nəticə baxımından heç bir nəticə əldə etməyib. Nəyə görə? Çünki Ermənistan bunu etmək istəmirdi. Ermənistan əraziləri azad etmək istəmir. Düzdür, Minsk qrup hələ heç işğal zamanı, işğal müddəti ərzində də çox da belə məşhur bir təsisat deyildi. Amma yəni çox da